Abidələrimizin növbəti sayında xoş gördük hər birinizi. Verilişimizin bu sayında Türk sözün əsl mənasında Türk dünyasının abidəsinə, Türkiyə Cümhuriyyətinin qurucusu Mustafa Kemal Paşa Atatürk'ə həsr etmişik. Qonağımız isə Bakı Atatürk Liseyinin tarix müəllimi, gənc araşdırması tətbiqatçısı Elmar Həsənovdur. Xoş gördük Elmar bəy. Xoş gördünüz olsun. Elmar bəy, mən istərdim ilk növbədə siz Atatürk'ün xidmətlərindən danışasınız. Düzdür, mən başa düşürəm ki, bu Atatürk'ün xidmətlərini sadalasaq, elə verilişimizi tək bu sualın cavabına həsr eləmək olar, amma bir qədər onun daha qlobal, daha vacib, bir qədər kölgədə qalmış xidmətlərindən bəhs etməyinizi istəyərdim. Məsələn, mənə görə onun ən böyük xidməti bir o qədər də qəbullanmadığım Lozanna sazişində İstanbuldan vaz keçməmək idi. Siz buyurun onun... Öncədən sizə təşəkkür edirəm ki, mənə dəvət etmişsiniz. Və o sualınıza təbii ki, Atatürk 20-ci əsrin və indən belə də dünya var olduqca 21-22-ci əsrin qeyri-şərtsiz liderlərindən biridir. Bəli. Bunu sübut edən faktlar, kifayət qədər faktlar var. Atatürk özünün azadlıq mübarizəsi dönəmlərində qarşıya qoyduğu məqsədlər vardır ki, milli iradəyə dövlət qurmaq, qeyri-şəxsiz Türkiyə dövlətini dünyaya tanıtmaq, bəli, azad müstəqil Türkiyə hüquqları çərçivəsində Türkiyə dünyaya tanıtmaq və bütün bu parametrlərin hamısını Atatürk və 20-ci illərdən ta ölümünə qədər buna sədaqətlə xidmət elədi. Bunları mən qısa şəkildə sizlərə onu çatdırmaq istəyirəm ki, bildiyiniz qədər Osmanlı İmperiyasının son dönəmlərində dövlət tamam əldən getmişdi, ingilislərdən asılı bir duruma düşmüşdü və Avropalılar xüsusilə məqsədli şəkildə iki şeyi gecə-gündüz fikirləşirdilər. Biri İstanbulu ələ keçirmək idi, köhnə Konstantinopol. Bəli, bəli. İkinci də boğazlara sahib olmaq, dünya sahib olmaq idi. Çünki İstanbul həm də xristianlıq dininin mərkəzi idi və buna görə də Avropa dövlətləri bununla barışmırdılar. Və bundan da Sultan Vəhdətin hökumətindən istifadə etməyə başladılar və daha doğrusu Türkiyəni parçalamaq üçün Antanta dövlətləri Türkiyəyə qarşı bir səlib yürüşü gəldi. Bu səlib yürüşü tək 20-ci əsrdə yox, 11-ci əsrdə, 20-ci əsrin əvvəllərində və bu gündə də davam edir bu səlib yürüşləri. Və bu prosesdən Atatürk nə ilə barışmadı? Təbii ki, ən alçaltıcı müqavilə və sever müqaviləsi Osmanlı üçün ən alçaltıcı müqavilədir. Hətta demək olar ki, məğlub Almanya cəhbəsində olan məğlub dövlətlərinin heç birində, məğlub olan dövlətlərinin heç birində sever müqaviləsi qədər alçaltıcı bir müqavilə olmadı və heç bir Türkiyə qədər alçalmadı. Hətta Türkiyənin ərazisində İstanbulu götürmək, ondan əlavə boğazlara sahib olmaqdan əlavə iki dövlət qurulmalı idi. Biri Böyük Ermənistan qurulmalı idi, bir də Kürt dövləti qurulmalı idi. Və Atatürk bunların heç birindən barışmadı və o milli azadlıq mübarizəsinə başladı. Və o dönəmlərin ən məşhur şairlərindən biri deyir ki, əgər bir millətə tanır yardımcı olmaq istəyirsə, onun başına Atatürkün bir lider gətirməlidir. Və belə bir lideri də gətirdi və demək olar ki, bu Atatürkün ən böyük xidmətlərindən baxım və mən növbəti çıxışda nə toxunacağam. Deməli, bu insan Türkiyəni Avropaya inteqrasiya elətdirmək istəyir, Türk millətini. Baxın, Avropaya döyüşə-döyüşə, Avropa ilə mübarizə apara-apara, bu insan Türkiyənin varlığını dünyaya sübut elədi, Avropada sübut elədi. Bəli. Və səlibçilərə qarşı, o beynəlxalq qüvvələrə qarşı vuruşanda və onlar kimdən kömək aldı? Sovet Rusiyasından. Amma bolşevizm də Türkiyənin içərisində boğdu. Bax, Atatürkün nəhəngliyi budur. Avropaya qarşı mübarizə aparır və Türkiyəni Avropaya çıxardır. Və bolşevizmdən kömək alır, bolşevizmi Türkiyədə boğur. Bax, bu da Atatürkün nəhəngliyi. Mən suallarımdan biri elə olacaqdı, siz özünüz qeyd elədiniz, ona gələrik. Bu yaxınlarda sosial şəbəkədə bir xəbər yayıldı ki, Atatürkün öz hesabına İrandan ərazi almağı məsələsi. Yəni, bu barədə bilginizi bölüşmək istəyərdim. Min illərdir, demək ki, indiki İran coğrafiyasına təbii ki, türklər idarə edir. Və sonuncu onların xanədanlığı Qacarlar oldu. 1796-cı ildə hakimiyyətə gələn Qacarlar 1925-ci ildə devrildi və yerinə də gələn Pəhləvilər biri gəldi. 79-cu ilə qədər demək olar ki, indiki İranda hakimiyyətdə oldular.
Amma bu dediyiniz faktla bağlı təbii ki məlumatlar yayılır, amma bunların heç birinin demək olar ki mənbəsi və qaynağı yoxdur. Hı-hı. Amma Atatürk Azərbaycanla bağlı, bu məsələ ilə bağlı hansı xidmətlərini etmişdir? Təbii ki, bunun ən böyük faktoru Naxçıvandır. Naxçıvan müqaviləsi, Naxçıvanla bağlı Qars və demək Moskva müqaviləsidir ki, o müqavilənin 21-ci ildən bağlanan müqavilənin 3-cü maddəsini əsasən o Sovetlərlə bağlanıbdır ki, demək olar ki, bunu 3-cü bir dövlətə güzəştə gedə bilməzsən. Sonra təbii ki, Atatürkün demək olar ki, 1920-ci ildən Azərbaycan Bolşevik istilasına məruz qaldıqdan sonra təbii ki, Azərbaycanda İnqilabi Komitənin rəhbəri Nəriman Nərmanov idi. Nəriman Nərmanovla da bunun isti münasibətləri bizlərin əksəriyyətinə məlumdur. Hətta o istiqlal savaşlarında Azərbaycan cəhbəsindən həm kömək, həm maddi, həm mənəvi köməyin olması və hətta pul yardımlarının olması bəyənilən faktlardır ki, və orada da ki, Atatürkün qarşılığında demiş ki, Paşa qardaş-qardaşı əl tutar və borc verməz bir ifadəsi var ortalıqda. Və ikinci xoşbəxtliyə baxın ki, 1918-ci Azərbaycan Cumhuriyyəti elan ediləndə iş Azərbaycanı tanıyan dövlət Osmanlı oldu. 1920-ci ildə Azərbaycanda Bolşeviklər hakimiyyətə gələndən sonra Sovet Sosialist Respublikasında iş tanıyan Atatürk oldu. Hə. Və xoşbəxtliyə baxın ki, 1991-ci ildə Azərbaycan yenə də müstəqillik qazandı. Noyabrın 9-unda yenidən Azərbaycan iş tanıyan dövlət kim oldu? Yenə də həmin türk qardaşlarımız oldu. Aydındır. Elmar bəy, bütün bu sadaladıqlarınıza rəğmən, bəllidir ki, Atatürkə günümüzdə münasibət bir mənalı deyil. Yəni, bu bir mənalı olmamağın səbəb və ya səbəbləri barədə zəhmət olmasa? Demək olar ki, Türkiyədə bildiyiniz qədər 70-dən çox bəlkə də az sayılı xalqın, bəlkə də onların nümayəndəsi, bəlkə də çox olar, az olar, var təbii ki. Və bəzi insanlar var ki, buna o demokratik fikirlərdən qaynaqlanaraq və müxtəlif cür ifadələr işlədir. Təbii ki, bunun başında duranlardan biri vaxtilə Atatürkün hakimiyyətində yer almış Maarif naziri olan Rıza Nurun xatirələrdir ki, bu insan həyatım və fəaliyyətimlə bağlı xatirələri var ki, hətta sonradan Atatürkünlə münasibətləri gəlməkdə bu İngiltərədə yaşayır bu insan. Və İngiltərədə olanda və o xatirələrini bir ingilis nəşriyyatına verir. Və orada tapışır ki, 60-cı illərə qədər bu şey xatirələr yayınlanmasın. 60-cı illərdən sonra yayınlamağa başlayır. Və bəzi Atatürkü həmin dönəmlərdə qəbul etməyən qüvvələr var ki, sonradan o xatirələri götürürlər, çap etdirməyə başlayır. Və insanların fikirlərinə daha çox zərərli ifadələri insanların beyninə yerdirmək. İkinci də belə bir ifadə demək olar ki, Kadir Misroğlu deyilən bir dinçi, dindar yox dinçi bir tarixçi var. Bunun Lozanla ilə bağlı dediyi iftiralar var. Çünki Atatürk hər hansı bir yerləri satıb, hər hansı bir herifdir. Belə bir ifadəni Lozanla ilə bağlı o sənədlər də çap olundu. Onun dedikləri heç bir 143 maddənin heç birində işlətdi ki, Atatürk millətdə xəyanət etmişdi. Və onun ən tutarlı cavabı onun həmin dönemdə Lozanla da olan bir şəxs var. İsmət Ünlünün özünün xatirələrindən cavab vermək istəyirəm. İsmət Ünlünü deyir ki, mənim üçün deyir, ən çətin olan bir şey Lord George-la və Woodrow başqalarıyla deyir, mən heç vaxt mücadiləm və məni qorxutmadı. Mənim üçün ən çətin bir şey olan mən ayaqqabımı bağlamağa çətinlik çəkməsidir. Çünki Türkiyə bunu görməmişdi və onu Türk millətinə verən o dəyərə verir. Aydındır. Məhz Atatürk olmuşdu. Aydındır. Amma bir fakt da var ki, bizim də çox sevdiyimiz idealımız olan Cümhuriyyət qurulandan sonra dinimizə münasibət bir mənalı olmadı. Yüzlərlə haqq mürşidinin edamı xəbəri və s. Yəni, bu barədə açıqlamanızı istəyərdim. Və ilk öncə də onu demək istəyim ki, bu mövzuda Atatürk bildiyiniz qədər birinci onun verilən titullardan Paşa Olov, 21-ci ildə Qazi Olovdur. 34-cü ildə Türk millətinin böyük millət məclisinin verdiyi Atatürk. Yəni, o bütün xidmətlər ki, Türkün atası, Türk millətinin atası titulunu qazanır və ilk dəfə olaraq Hərbi Akademiyanı bitirdikdən sonra bu insan Suriya cəhbəsinə gedir. Və orada Ərəb millətini görəndən sonra belə bir ifadə, bunu xatirələrində özü deyir ki, belə bir ifadə işlədir ki, elə ən səmimi müsəlman dəyəsin elə bizlərik. Sözsüz elə sonra, o. İkinci, bu insanın xatirələrində ki, o istiqlal savaşındakı gələcəkdə edəcəyi böyük inqilabları göz altına alaraq və
Və ən çox güvəndiyim, eşitdiyim sözlərdən biri budur ki, Allah böyükdür və təkdir. Və üçüncü bir faktı gətirmək istəyirəm ki, bununla bağlı Atatürk 1929-30-cu illərdə Abdülbaki Gürpınar var. Bektaşi deyilən bir çevrənin din adamıdır. Və ilk okul 1-ci sinifdən 4-cü sinifə qədər o məktəblərdə dərs keçirmək üçün din dərsləri deyilən bir cildli kitab buraxdırır. Bu kitabın adı nədir? Cümhuriyyət çocuğunun din dərsləri. Və bu din dərslərində verən, bəli, Abdülbakir Gölpinara. Sonra onunla bağlı ən yaxın faktları mən sizin diqqətinizə çatır. Onun elə bir bacısı, Məqbula xanımın xatirələri var ki, o xatirələrində dilə gətirdiyi budur ki, Atatürk namaz qılanlara daha çox önəm verərdi. Atatürk oruc tutardı vaxt olanda, orucunu açmaq üçün bizə gələrdi. Oruçluqda heç vaxt çankaya köşkünə saç saldırmazdı. Bax, bu onun bacısı tərəfindən. Və bir fakt da deyim ki, onun ən yaxın silahdaşı olan Feyzi Çakmaq Paşa var. Onun ən böyük paşalarından biri milli mücadilə tarixində. Onun xatirələrində də ki, daha çox diqqətə gələn bir fikir var ki, deyir, həmişə deyir Feyzi Çakmaq Paşa Qurani Kərimi oxuyanda Atatürk hər surədən sonra amin deyərdi. Hər ayədən sonra amin deyərdi. Və əgər maraqlı olsa bir fakt da deyim ki, onun xatirələrlə bağlı. O demək olar ki, o xatirələrində bu Xristiyan cəhbəsində olan Antanta qüvvələrindən türk orduları arasındakı müqayisəni aparır və qadir bir fakt deyir ki, deyir, bu orduların, türk ordusunun o birisi ordudan fərqi odur ki, bunların ciblərində Quran, ağızlarında dua və bunlar onlardan ən fərqi odur ki, bunlar cənnətə getməyi belə düşünürdülər. Bəli, bəli. Bəy, mən istərdim siz Atatürkün Məmməd Əmin Rəsulzadə ilə müəmmalı münasibətlərindən danışasınız. Və o mövzuya keçməmişdən əvvəl bir ingilis tarixçinin bir fikrini sizlərə xatırladım. Demək olar ki, Arnold Ludwig adında Amerikan tarixçisi və psixologun bir gözəl sözü var ki, deyir, mən 18 illikdir bir tədqiqat apardım 11 kateqoriya üzrə. 11 kateqoriya liderlik fəlsəfəsi var idi, bunun əxlaq fəlsəfəsi var idi, söhbət lider necə olmalıdır, milli düşüncə. Və deyir, 1999 ölkədə 1941 hakimiyyətə gəlmiş şəxsin içərisindən izi olan 377 nəfər içərisində bu tədqiqatı aparıb ki, izi olan. Və onun içində də 18 illik tədqiqatdan sonra birinci yer Atatürkə verildi. Hətta. Və indi burada bir xüsusi nüansı vurğulamaq istəyirəm ki, ondan sonra o mövzuya girək. Biz bildiyimiz qədər Azərbaycan Xalq Cümhuriyyətini ilk tanıyan Batı müqabiləsində görə Osmanlı oldu. Elədir. Sonra defakto olaraq biz qərbdə tanındıq. Və sonradan ki, Sever müqaviləsi bağlandıqdan sonra Bolşeviklər Azərbaycan işğal etməmişdən öncə təbii ki, ingilislər, fransızlar İstanbulu işğal etməyə gəlirdilər. Və bu dövrdə Azərbaycan Cumhuriyyəti Osmanlı xanədanı olduğuna görə və rəsmi şəkildə defakto qərbdə tanıdığına görə qərb ki, təbii ki, Atatürkü tanımırdı, Rusiyanı tanımırdı. Bu tanımamaq Rusiyanı, Bolşevik Rusiyasından Atatürk hakimi hökumətini yaxınlaşdırdılar. Və Azərbaycan Cumhuriyyəti də burada Osmanlı tanıdan, Osmanlı rəsmi şəkildə yıxılmamışdı və Atatürk hökumətdə rəsmi şəkildə 1923-cü ildə Rozanadan sonra qəbul tanımamışdı. Ona görə ki, bunlar gizli şəkildə kömək edirlər Nəsibə Yusifəli hökuməti. Amma demək olar ki, 1920-ci illərdən təbii ki, bu Bolşevik Rusiyasından özdə ki, tarixə qiymət verəndə dövrün siyasi proseslərinə görə qiymət vermək lazımdır. O dövrü yaşamaq lazımdır. Çünki bugünkü gündən qiymət verəndə təbii ki, başqa cür nüanslar çıxır. Məsələn, bunların heç bir ikisi nə Bolşevik Rusiyası tanımırdı, nə də demək olar ki, Atatürk hökuməti tanımırdı. Və bunlar İngilis işğalına qədər, İngilis, Amerikan işğalına birləşdilər. Və birləşmə nəticəsində rəsmi şəkildə Bolşevik Rusiyası təbii ki, Türkiyə hökumətinin qabağına Atatürk hökumətinin qabağına müəyyən şərtlər qoyurdu. Bu şərtlərdən də biri ki, Bolşevik Azərbaycanı işğal edəndə mühacirət liderləri deyilən Azərbaycan Cumhuriyyəti hamısı Türkiyədə yaşamağa başladı. 1923-cü ildə də həm də Məhəmməd Əmin Rəsulzadəyə qarşı Stalin tərəfindən xüsusi bir sərif yürüşü başladıldı. Onun Azərbaycan Cumhuriyyəti kitabı çıxdı. O kitabında başladı SSR-ni və Bolşevik ideologiyasını yerdən yerə vurmağa. Və bununla da xüsusi bağlı olaraq xüsusi göstəriş verildi. Hətta 30-cu illərdən sonra Atatürkün qarşısına tələb qoyuldu ki, Məhəmməd Əmin Rəsulzadə və demək olar ki, Cumhuriyyət liderləri Türkiyədən çıxardılmalıdır.
və bütün demək onların ocaqları, onların dərgiləri bağlanmalıdır. Amma həmişə böyük liderlər böyük düşünməyi bacarırlar. Və mən bu yaxınlarda da paylaşdım. Məsələn, əgər burada Rəsulzadə bundan incisəydi, sonra Rəsulzadə ki, bir müddətdən sonra Türkiyəyə gəlir, heç vaxt demək olar ki, Rəsulzadənin qəbir, anıt qəbirdə gedib onun məzarını ziyarət etməzdi. Bu fotolar var, bu faktlar var. İkinci 1938-ci ildə Kafkasya jurnalında o yazıdan mən iki cümləni sizin diqqətinizə çatdırmaq istəyirəm. Deyir ki, o təlatüm illərində, Rəsulzadə yazır, o təlatüm illərində liderlik üçün yox, Türkiyənin bütövlüyü üçün ağlayan Türk millətinin gözyaşını sildi Atatürk. Gözəl, maraqlıdır. Və sonuncu cümləsi də belədir ki, demək deyir, o 17-18 milyonluq Türk milləti və öz paşasının, öz liderinin, öz atasının ən böyük varisi olan Türkiyə Cumhuriyyətinin irsinə sahib çıxmaqdır və onun konstitusiyasına sahib çıxmaqdır. Deyir, gör, nə gözəl xoşbəxtlikdir ki, onların deyir, millət məclisi deyir, noyabr ayının 11-də Atatürk vəfat edilən bir gün sonra 24 saat müddətinə toplaşırlar və bir gün içində ikinci prezidenti seçirlər. Bu mexanizm kim qurmuşdur? Mustafa Kemal Atatürk qurmuşdur. Düz. Elmar bəy, növbəti sualıma demək olar ki, cavab verdiniz. Amma yenə də bir qədər daha aydınlıq gətirmək istəyirəm. Çünki elə bizim həmvətənlərimizin də narahat olduğu, müzakirələri, qəbullandığı və ya qəbullanmadığı bir mövzudur. Atatürk, yəni bu əslində bir şayədir deyə, amma nə dərəcədə gerçəkliyə uyğundur? Atatürk Azərbaycandan vaz mı keçdi yəni? Onunla bağlı Atatürk'ü rəsmi şəkildə ittiham edirlər ki, çünki Atatürk'ün belə bir məktubu var. 26 oktyabr məktubu deyirlər ki, oktyabrın 26-sında vermişdi. Bəl. Amma diqqət çəkən məqam budur ki, Atatürk'lə bağlı o məktub oktyabr ayının məsələn də belə bir məktubu deyirlər ki, daha doğrusu üzr istəyirəm aprel ayının 26-sında olan məktubdur ki, amma o məktub gedir Bolşevik Rusiyasına, Moskvaya iyunun 3-sündə çatır və gec olaraq çatır və ona qədər də Azərbaycan nə eləmişdi? Deyilmişdi. Və bir də ki, Atatürk olsaydı və olmasaydı, onsun Azərbaycan deyə biləcəkdi. Çünki baxın, Azərbaycan Cumhuriyyətini qərb deyur yox, de facto olaraq tanıdı. Və sonra da onun işğalını özləri göz yumdular, məqsədli şəkildə göz yumdular. Və Atatürk əgər Azərbaycanı satsaydı və Azərbaycana qarşı onun münasibəti yaxşı olmasaydı, heç vaxt təkid edilməzdi ki, Sovet Rusiyası dönəmində Azərbaycan marşeviklərin işğalından sonra və ilk səfərliyi də Azərbaycanda açdırmazdı. Və sonra ikinci məqam buydu ki, hətta bunun özünü marşevik Rusiyası çəkir, bunun əleyhinə idi xarici siyasətində. Və hətta Qars müqaviləsində bunlar neynədir? Təzədən bir-bir o Cənubi Qafqaz ölkələri var ki, onların hər bir ayrılarıq da müstəqil müqavilə bağlamaqsın. Amma marşevik Rusiyası buna imkan vermədi. İkincisi, bura səfərin, ilk səfərində bura məhz Atatürk Azərbaycana səfər edir, Məmdud Şövkəl Hüseynov. Və həmin o səfər sonradan Nəsibə Yusifəlinin ailəsinin Azərbaycandan çıxardılmasında böyük xidmətdə olur. İkinci bir fakt deyim ki, və Azərbaycanın, Sovet Azərbaycanının Türkiyədə ilk səfər İbrahim Əbulov və onun qızının adı Anadolu'nu da Atatürk verir. Bəli, bəli. Və sonra Atatürk burada bir məqamı da xüsusilə qeyd edir ki, 1922-ci ildə noyabr ayının 18-də həftənin cümə günü saat 13:00-da demək ki, səfirliyin binasının üzərində Azərbaycanın bayrağını qaldırırlar. Və Atatürk deyir ki, bu mənim üçün ən böyük bayramdır. Mən özüm ona görə xoşbəxt istəyirəm ki, qardaş dövlətin və millətin ilk bayrağını mən qaldırdım. Atatürkün ən böyük xidmətləri idi. Bəy, bu sualım qəfil sual ola bilər. Çünki mən özüm də bu verilişə hazırlaşanda elə sıradan bir rastlaşdım, o qədər də ciddi olmayan mənbədən, yəni cavab verməyə də bilərsiniz. Atatürk ömrünün son illərində ev tustağı olmuşdu mu? Atatürkün bununla bağlı heç bir mən faktora rast gəlməmişəm, ev tustağı. İkincisi də ki, əgər Türk milləti buna Atatürk adını verirsə və bu azadlıq mübarizəsi Türkiyənin qurulması Atatürkün və Türkiyənin böyük bir sənət əsəridirsə, Türk milləti və digərləri bunu niyə tustaq eləsinlər ki? Aydındır. Və sonda istərdim anıt qəbirdən danışasınız. Çünki mən bildiyim qədəri, yəni oxuduğum qədəri Atatürk ilk öncə orada dəfn olunmuşmuş həmən ərazidə, sonradan gətirilib. Yəni siz daha yaxşı bilirsiniz. Və o mövzuya keçməmişdə Atatürk ilə bağlı
Və ilk dəfə olaraq dünya tarixində bağlı bir nüansı sizin diqqətinizə çatdırmaq istəyirəm ki, yeganə şəxsiyyətdir ki, BMT-də ilk dəfə olaraq 1981-ci ildə lider olaraq, dünya liderlərinin içində Atatürkə demək olar ki, BMT səviyyəsində bir jubiley keçirilib 100 illiyi ilə bağlı. Və dünyanın 152 dövləti Atatürk ilə bağlı məramnamıya qol çəkib. İsveçrənin BMT-də olan nümayəndəsi buna öz etirazını bildirəndə Rusiya BMT-dəki nümayəndəsi əlini stola vuraraq demiş ki, Atatürk sıradan bir adam deyil, o zamana möhrünü vurmuş bir şəxsiyyətdir. Biz ondan çox şeylər götürməliyik özümüz üçün və sonradan həmin səfir demək olar ki, Atatürk'ü oxumuş və mikrofona yaxınlaşıb demiş ki, mən onu araşdırdım və 152 dövlətin bütün nümayəndəsindən üzr istəyirəm. Və sonradan məramnaməyə qol çəkmişdir. O məramnamədə yazır ki, Atatürk bir, heç bir insanlığa qarşı irqi, dini, heç bir ayrı seçkili etməyən bir liderdir. Və indi sizin, bunu ona görə xatırlatdım ki, Atatürk'ün dəyəri və səviyyəsi dünyada qəbul olmuş bir liderdir. Və sizin o sualınıza gətirmək istəyirəm ki, təbii ki, ilk dəfə olaraq Atatürk Anıtkabirdə dəfn olunmamış, Ankara muzeyində dəfn olunmuş. Burada bir xüsusi nüansı da demək istəyirəm ki, bəlkə də burada bir hər hansı bir simvolik axtarmaq da olar. Atatürk demək olar ki, 15 il hakimiyyətdə olmuşdu və 4 dəfə də prezident seçilmişdi. 1923-cü ildən 38-ci ilə qədər hakimiyyətdə olmuşdu. Bildiyiniz qədər noyabr ayının 10-da saat 10-a 5 dəqiqə işləmiş, vəfat eləmişdi. Və sonradan həmin etnografiya muzeyindən Anıtkəbirə 15 ildən sonra təzədən onun məzarı açılmış, 15 ildən sonra da 1953-cü ildə oraya köçülmüşdü. İkinci diqqət, 1949-cu ildən bu şey Rassenet deyilən bir bölgədə Atatürkə sual verəndə ki, səni harada dəfin etmək? Dedi, milləti mənə harada istəyir, orada dəfin etsin. Və sonradan ən xoşuna gələn yeri sonra deyilmişdi və həmin burada o insanı dəfin etmişdilər. Burada çox xüsusi məqamlar var. O məqamlara mən toxunmaq istəyirəm ki, nədir o məqamlardan biri. Və demək olar ki, həmin Anıtkəbirin özünün 1949-cu ildə tikilməyə başlanması, 52-ci ildə tamamlanması, 150 tonla ibarət olması. Və ancaq orada xüsusi bir yerdə, bir otaqda Atatürk'ün məzarı var. O da ancaq Genelkurmay Başkanının icazəsi ilə oraya girmək olur. İkincisi, Anıtkəbirə məsafə, yoldan məsafə 260 metrdir. 260 metrdir və o gedən yolun sağında və solunda 12 dənə şir, 12 şir sağda, solda. Bu da 24 oğuz boyuna bir işarədir. Və sonradan o daşlar arasındakı 5 santimetrlik bir çuxur var. O çuxur bilirsinizmə nə ifadə edir? Artistlər istəməz insanlar orada yeridikdə və özündən ixtiyarsız və başlarını aşağı dikməyə məcburdurlar. O da Atatürk'ün məzarına gedəndə başlarını aşağı olaraq sayğa bir sayğa alamət olaraq. Və bu ifadədən də bir şeyə daxil olmaq istəyirəm ki, bəzən Atatürkə mahsum və digər ifadələr işlədir. Atatürk'ün atasözü Bektaşi idi, Ali Rıza Əfəndi. Və demək olar ki, bu da Bektaşi idi. Demək olar ki, Bektaşilikdə əli sağ əli, sol əli üzərinə qoymaq bir anlayış var idi. Bunu da kim, hansı insanlar edə bilərdi? Təbii ki, Allahın varlığını və böyüklüyünü könüldən diləyənlər və onu qəbul edənlər qəbul edə bilərdi. Bəli. Elmar bəy, biz sizi saatlardan oturub dinləməyə hazırıq, amma neyəsən ki, verilişimizin də bir vaxt çərçivəsi var. Dəvətimizi qəbul edib gəldiyiniz üçün sizə təşəkkür edirik. Çox sağ olun, var olun. Ümid edirəm ki, bu hələ davamlı olacaq, çünki bir verilişə sığan bir mövzu deyil. Amma verilişin sonunu da Atatürk'ün çox gözəl bir sözü ilə tamamlamaq istəyirəm. Deyir ki, vətənini ən çox sevən, işini ən yaxşı görəndir. İndi işlərimizi ən yaxşı görmək diləyi ilə belə tamaşaçılarla da gələn dəfəyə qədər sağollaşırıq. Sağ olun, təşəkkür edirəm, mən də sizə. Sağ olun.